Joe Biden'ın seçkiləri qazanması İrana nəvədidir. Çətin bir seçki maratonundan sonra artık Joe Biden'ın qalib gəlməsinə kəsin gözlə baxılır. Trump hələ də məğlubiyyətini qəbul etməsə də, artık bütün gedişatlar göstərir ki, Amerikanın bir sonraki başkanı Biden'dır. Amerikanın seçkiləri bütün dünyada diqqətli izlənirdi. Yalnız şübhəsiz ki, ən çox diqqətli izləyən ölkələrdən biri İran idi. İranda sadəcə siyasilər deyil, sadə vətəndaşlar belə böyük diqqət və həssasiyyət ilə Amerika seçkilərini izləyirdilər. Çünki İranda dövlətin propaganda mexanizması belə təbliğ edib ki, ölkənin bütün sorunları Trumpla bağlıdır və Trump getsə, hər şey yaxşı olacaq. İranda Trump'ın gedib Biden'ın gəlməsiyle bağlı gözlənti o kadar yüksəkdir ki, İran'ın Qudüs ordusunun komandiri General Ghani Orta Doğu'da İrana bağlı milis gruplardan istəyib ki, hələlik Amerika hədəflərinə hücum etməyi durdursunlar. Gerçekten de Biden'ın gelmesiyle İran'da her şey yaxşı olacak mı? İran gözləyir ki, Biden döneminde Amerika Bərcam adlanan nükleer anlaşmaya geri dönsün ve beləcə de İran'ın neft satışının önü açılsın. Bu ne kadar real bir gözləntidir? Trump döneminde İranda dollar hardasa 10 qat bahalaşdı ve İranda ciddi maliyyə sıxıntı baş gösterdi. Biden'ın kazanmasının psixolojik təsiriyle dollar bir miqdar ucuzlaşdı. İranda Amerika ile müzakirələr haqqında ümumi gözlənti var. Bir çox insan düşünür ki, yeni dönemde İran-Amerika müzakirələri baş tutacak ve beləcə de İranın bir sıra problemleri həll olacak. Yalnız Biden'ın İran siyaseti ile bağlı bazı önemli suallar var. Birincisi, Biden İsrail ve Arap ülkelerine rağmen ne kadar İran'a imtiyaz verebilir? Biz bilirik ki, Amerika'nın İsrail ve Arap ülkeleriyle kifayet kadar stratejik ilişkiler mevcuttur. Hazırda bölgede İran'a karşı bir İsrail-Arap ittifakı yaranmıştır. Biden bu güçlü İsrail-Arap ittifakına rağmen İran'a çok şey vəd edebilecek mi? Buna əlavə olarak Biden'ın keçmişte bir sıra danışıqları var ki, İsrail'in çıxarlarını ve güvenliğini korumağı Amerika'nın vazgeçilmezi sayır ve hatta Yahudi olmamasına rağmen özünü Siyonist hesab edir. İkincisi, Trump döneminde İran ciddi mənada sıxışdırılıb ve hardasa diz çökmə mərhələsinə gəlmişdi. İranın hal-hazırda ekonomisi durma aşamasına çatıb ve indi İran İraqda, Suriyada, Lübnanda, Fələstində ve başka Orta Doğu ülkelerində bir neçə il önceki kimi imkan ve qabiliyyətlərə sahib deyil. Üstelik yaxın zamanda İran Güney Qafqazda da oyundan dışarı qoyulub. Bunlar üçün Amerika dövlət olarak çox çaba sərf edib ve çox bədəl ödəyib. Biden bir anda bütün bunları gözdən çıxardıb Bərcama geri dönəcəkmi? Amerikada sistemləşən dövlət ağlı buna imkan verərmi? Yoxsa qurulacaq olan müzakirə masasına yenə Trump'ın 12 maddəlik tələblərimi qoyulacaq? Hamısı olmasa da önəmli bir qismi. Üçüncü olarak isə Biden seçki kampanyasında insan hakları ve çevre meselelerini oldukça çok vurgulayırdı. Siyaset dünyasında belə şeylerin daha çok propaganda vasitesi olduğunu herkes bilir. Ama bir siyasetçi seçki kampanyasını bunların üzerine qurmuşsa, ister istemez toplumda bu haqda gözlentiler yaranır. Biden İran'daki ciddi insan hakları pozuntularını ne derecede görmezden gelebilecek? Bu sualların cevaplarını tabii ki gelecek gösterecek. Ama siyasetle az çok tanış olan herkes tahmin edebilir ki, her şey İran'da reklam olunduğu kadar bir anda güllük gülistanlık olmayacak. Bunu İran özü de bilir. İran yaxşı bilir ki, Trump ile Biden arasındaki seçim İran için pis ile en pis arasındaki bir seçimdir ve İran çetin günleri hele de atlatmayıp. Elə ona görə də indidən Ruhani'dən sonraki Cumhurbaşkanlığı üçün Sipah yaxud İnqilab keşikçiləri hazırlıqlara başlayıb. Artıq Sipahın generalları açıq-açıq deyirlər ki, ölkəyə bir əsgər Cumhurbaşkanı lazımdır. Əsgər deyəndə də təbii ki, Sipahı nəzərdə tuturlar. Bunun anlamı budur ki, Sipah ölkədə də gedişatın daha ağır olabileceği qənaiyyətindədir. Onun üçün də idarə etməni tamamilə öhdəsinə götürüb ölkəni dəmir yumruq ilə idarə etmək istəyir. İranda bir sıra təməl sorunlar var. Onlar çözülməsə, nə Biden, nə də Sipahın dəmir yumruğu uzun sürə bu rejimi bəlalardan qurtara bilməyəcək. Onların ən başında ortaçağ zihniyyəti ilə eyni olan çökmüş bir ideoloji ilə ölkənin idarə edilməsi durur. Artıq ölkə vətəndaşlarının kəskin çoxunluğu bu ortaçağ zihniyyətini qəbul etmir və bütün imkanlarla onu rədd etməyə çalışır. Bu durum ölkədə dövlət ilə vətəndaş arasında ayrılıq və daimi bir çaxnaşma meydana gətirir. İkinci olarak, dövlət mexanizmasının aşırı dərəcədə fəsada bulaşması və nəticədə idarə etmənin ciddi anlamda pozulmasıdır. Bunun çarəsi köklü reformlar ikən, Sipah istəyir ki, bütün sahələrdə idarə etməni əlinə alaraq sorunu dəmir yumruqla çözsün. Halbuki özəlliklə də iqtisadiyyat və toplumsal məsələlərdə Sipahın şəristəsiz işləri vəziyyəti daha da pisləşdirə bilər. Çünki iqtisadiyyat və sosioloji bilim sahələridir və öz alimlərinə ehtiyacı var. Əsgərin süngüsü ilə bu problemlər həll ola bilməz.
Zaten indiyə qədər sorunların bu dərəcədə dərinləşməsinin ən əsas səbəblərindən biri elə sipahın hər şeyi müdaxilə edib sağlam rəqabətə mane törətməsidir. Son olaraq isə İranda əhalinin %60-ını təşkil edən qeyri-fars millətlər artıq fars sömürgəsini qəbul etmirlər. Bu millətlər artıq iqtisadiyyatda, siyasətdə və mədəniyyətdə, eləcə də digər bütün sahələrdə farsların başat olmalarını və bütün ölkənin onların maraqlarına xidmət etməsini qəbul etmək istəmirlər. Artıq vətəndaşların əksəriyyəti ölkədə azınlığın çoxunluğu sömürgə etməsinə dözmürlər. Bu səbəblə bir tərəfdən dövlət ilə vətəndaş arasında sorun yaşanırkən, bir tərəfdən də ölkədə millətlər arası qopukluq və gərginlik yaranır. Necə ki, 2-ci Qarabağ müharibəsində bunun ən bariz örnəyini görmüş olduq. Bu şərtlərdə demək lazımdır ki, Bidenin qazanması ilə İranda hər şeyin bir anda düzələcəyini və ölkənin normal vəziyyətə qayıdacağını gözləmək xəyalpərəstlik olar. İranda əsasən sorunu ölkənin içində axtarmaq lazımdır və ölkənin yaşadığı problemləri xarici güclərə həvalə etmək yanlış adres verməkdən başqa bir şey deyil.